Yaddaş sayfeleri. Yaddaş sayfeleri. Hürmetli dinleyiciler, Tağı Şahbazı Simurgun Qayçı hekayesine kulak asın. Oxuyur Respublikanın xalq artisti Roza Tağıyeva. Məşədi Səlmanın arvadı Gülcahan yoğurmuş olduğu xəmirin gəlməsini gözləyir və hər yarım saatdan xəmirin üzərindəki isti parçaları qaldırıb əli ilə xəmirdən bir cəngə dartıb baxırdı. Axırıncı dəfə yenə baxdı. Hələ biraz qalıb deyə xəmiri bərk-bərk bastırdı. Xəmiri bastırandan sonra Gülcahan mətbəxin yanındakı təndirə doğru gəlib təndirin odunu kösəklə qarışdırdı. Məşədi Səlman evin qarşısındakı daş üzərində oturub atın yüyən və cilovunu təmir edirdi. Birdən Məşədi Səlman yüyəni, cilovu və iynəni daşın üzərinə qoyub qalxdı və sürətlə evin içərisinə doğru getdi. Birazdan sonra Məşədi Səlman arvadı səsləyib qayçının yerini sordu. Arvad cavab verdi. Məşədi axtardı, tapılmadı. Onda Məşədi Səlman başını qapıdan çıxarıb arvadı tərəfə dedi ki, bu xarabada heç bir vaxt bir şey tapmaq olmuyor. Qayçı yoxdur. Gülcahan yanındakı yorğançanı da tələsi xəmirin üzərinə salaraq qayçını axtarmağa getdi. Baxılmamış yer qalmadı. Qayçı tapılmadı. Məşədi Səlmanın ovqatı yavaş-yavaş acılaşmağa başladı. Gülcahan bilirdi ki, axırda qayçı tapılmasa evdə bir qiyamət qopacaq və nəticədə Məşədi Səlman acığını Gülcahanın kürəklərindən çıxarmaq istəyəcək. Ona görə də Gülcahan Məşədi Səlmanı sakit etmək istədi. Nə olub, ay kişi, biraz səbr elə, salavat çevir. Görəsən hardadır, tapılar. Bəlkə Məmməd bilir, bu saat gəlir, oduna göndərmişəm. Gələr, soruşarıq. Məmməd Zəngəzurun qaçın yetimlərindən idi. Kəndləri dağılıb talan edilən zaman bacısı Zeynəblə bərabər baş götürüb qaçmış və Məşədi Səlmanın yaşadığı kəndə pənah gətirmişdilər. O il ata və anasız qalmış bir çox yetim balalar kəndlərini tərk edib yaxın kəndlərə gəlmişlərdi. Onlardan bir qədəri küçələrdə, yollarda tələf olmuşdu. Bir neçəsini də övladsız kəndlilər yanlarında saxlayırdılar. Məmməd də belələrindən idi. Məşədi Səlmanın arvadı Gülcahan ona təsadüf edib evinə gətirmiş və ərinin narazılığına baxmayaraq saxlamışdı. Məmmədin bacısını da qonşu Şahbəri arvad qızlığa götürmüşdü. O vaxtdan Məmməd Gülcahanın yanında və bacısı da Şahbəri arvadın yanında qalırdılar. 8 yaşında Məmməd və 7 yaşında bacısı Zeynəb yaşadıkları evlərdə səhərdən axşama dək çalışır, ev sahiblərinin bütün əmrlərini icra edirdilər. İndi də Gülcahan Məmmədi meşəyə göndərmişdi. Get meşənin ətrafından quru odun budaqlarından bir şələ topla, gətir. Məmmədə hər bir qulluq buyurulanda cavab verdiyi kimi bu dəfə də baş üstə xala deyib meşəyə getmişdi. Yolda bacısı Zeynəbi arxın kənarında görmüş, yanına gəlmişdi. Bacısı qab-qaşıq torpaqlayırdı. Hara gedirsən? Meşəyə odun yığacam, çörək pişirəcəyik. İşim olmasaydı, mən də səndən gələrdim. Eybi yoxdur, sonra gedərik. De, sağ ol, deyə fit verə-verə Məmməd Zeynəbin ardınca baxıb yollanmışdı. Bacısı Zeynəb də bir neçə dəqiqə Məmmədin ardınca baxıb, sonra öz işinə davam etmişdi.
İndi Məmmədin adını çəkirkən Gülcahan fikrinə belə gətirmirdi ki, Məşədi Səlman pis gümana düşsün. Amma Məşədi Səlman Məmmədin adını eşidərkən yalnız bir şey zənn etdi. Məmməd qayçını oğurlamışdı. Doğrudur, Məşədi Səlman bilirdi ki, Məmməddən bu vaxta dək oğurluq baş verməmişdi. Amma bununla belə Məşədi Səlman fikir edirdi ki, qayçını Məmməd oğurluya bilər. Kimə inanmaq olar? Düz adam varmı? O da anası və atası naməlum bir yetim ola. Məmməd yetim, ata və anası da Məşədi Səlmandan ötürü naməlum. Elə isə Məmmədin qayçını oğurlamasında Məşədi Səlmanın nə şübhəsi ola bilər? Ağır bir surətdə nəfəs alaraq Məşədi Səlman Məmmədin yolunu gözləyirdi. Məşədi boylanaraq meşəyə doğru gedən yola baxdı. Çox uzaqda bir yer qaralırdı. O Məmməd idi. Böyük bir şələ altında əsla görünmürdü. Ancaq qaralan şələnin hərəkət etməsindən ən axırda adam olduğu düşünülürdü. Şələ yavaş-yavaş yaxınlaşırdı. Qüvvəsindən artıq üzərinə odun şələsi almış Məmməd uzaqdan Məşədi Səlmanı görüncə fikir etdi ki, Məşədi tələsir, onu gözləyir. Ona görə də addımlarını tez-tez atmağa başladı. Yazıq çocuq elə zənn edirdi ki, Məşədi Səlman indi ona bir sağ ol deyəcək. Haqqı da var idi. Çünki bu dəfə odun yığarkən çox əziyyət çəkmişdi. Hətta əlini də yaralamışdı. Məmməd çatan kimi Məşədi Səlman ondan "Adə, aqoduq, qayçı hanı?" deyə soruşdu. "Hansı qayçı, əmi?" "Ay gözünə batsın, neçə qayçı var? Götürdüyün qayçı da, hanı?" "Bilmirəm, mən götürməmişəm." "Ay səni bilmirəm kəssin, hara qoymusan, de." "Vallah ki, bilmirəm." Odun şələsinin altında İki qat bükülmüş Məmməd Məşədi Salmanın sorğularına cavab verərək yalvarıcı bir baxışla qayçıdan xəbəri olmadığını bildirdi. Məmmədin bu cavabı Məşədi Səlmanın əsəblərini daha da qaldırdı. "Aha, inkar edir, məni aldatmaq istəyir," deyə fikir edərək Məşədi Səlman çocuğa yaxın gəlib yenə qayçını sordu. "Vallah ki, bilmirəm, əmi." Bu cavabı eşidər, eşitməz, Məşədi Salman odun qarışıq Məmmədə bir təpik vurdu. Çocuq şəli ilə bərabər yerə yıxıldı və yıxıldığı vaxt odun parçası üzünü çırdı. Bir dəqiqədə Məmmədin üzünü alqan bəzədi. Məşədi Salman Məmmədin başı üzərində durub, "İt oğlu, de görüm qayçı hardadır, bax deməsən, bil ki səni öldürəcəm," deyə çığırdı. Məşədi Səlmanın gözləri həlqəsindən çıxmış, üzü o qədər qabarmışdı ki, tanınmaz bir hala gəlmişdi. Məmməd üzünün yeni yarasından axan qanı çirk əlləri ilə silərək ağladı. "Vallah ki, xəbərim yoxdur," deyə yalvarmağa başladı. "Mən oduna getmişdim. Bilmirəm, sən Allah, əmi, məni döymə, qayçını görməmişəm." Gülcahan bu əhvalatı görüb yaxın gəldi. "A kişi, yetimdir, elə vurmaq olmaz. Doğrudan da xəbəri yoxdur," dedi. "Danışma, valla səni də ona qataram." Gülcahan Məşədi Səlmanı yaxşı tanıyırdı. Belə hallarda ona yaxın durmaq mümkün deyildi. Heç bir vasitə ilə onu sakit etmək olmazdı. Məmməd Gülcahanı gördükdə kömək dilər kimi, "Ay xala, vallah ki, xəbərim yoxdur, qayçını görməmişəm," dedi. Lakin qayçının itməsinə Məşədi Salman şərik ola bilmirdi. "Hara itəcək? Yəqin ki, oğurlayıb indi də boynuna almaq istəmir." Məşədi Salman Məmmədin qolundan yapışıb qaldırdı və əli ilə onu hədələyərək, "Deyirəm ki, səni öldürərəm, yandıraram, bu saat qayçının yerini söylə," deyə bağırdı.
Vallahi ki əm xəbərim yoxdur. Məşədi Səlman axırıncı dəfə bu cavabı eşitdikdə Məmmədə bir şapalaq vurdu. Məmməd qışqırdı, ağladı. Məşədi Səlman Məmmədin ağlamasına baxmayaraq qolundan tutub təndirin yanına çəkdi. Gülcahan Məşədi Səlmanın nə edəcəyini düşünməyərək "A kişi burax, incitmə yetimdir, yazıqdır" deyə yalvarırdı. Təndirin yanında Məşədi Səlman Məmmədin belindən yapışıb qaldırdı və Məmmədi yanar təndirin içinə atdı. Məmmədin səsi ərşə çıxdı. "Vay yandım, aman yandım, öldüm." Məmməd elə çığırdı ki, bütün qonşular eşirib töküldülər. Məşədi Səlman bir yana çəkilib durdu. Gülcahan özünü itirib, "Vax sey, uşaq yandı" deyə çığırmağa başladı. Qonşuları Şahpəri ilə Rəcəb kişi hamıdan əvvəl təndirə doğru yürüdülər və iki tərəfdən Məmmədi təndirdən çıxartdılar. Şahpəri mətbəxə yürüb, xəmir üzərindən yorğançanı alıb çocuğa sarıdı. Beləcə Məmmədin odunu söndürdülər. Yenidən yorğanı Məmmədə sarıyırkən yorğanda bir şey cingildədi. Baxdılar, qayçı idi. "Ay Gülcahan, qayçı yorğanın içində, ala bax" deyə göstərdilər. "Vay, yorğanı sırıyanda yaddan çıxıb içində qalıbdı. Bunun üçün yazıq uşağı yandırdınız?" Gülcahan Məşədi Səlmana baxdı. Məşədi başını aşağı dikmişdi. Görünürdü ki, gördüyü işindən narazı və pərişan idi. Haman saat kənd şurası sədri gəlib protokol yazdırdı. Uşağı təcili bir surətdə atla şəhər azarxanasına göndərdi və protokolu dairə icraya komitəsinin sərəncamına verdi. Bu əhvalatdan neçə ay keçmişdi. Məmməd sağalmışdı. Ayaq barmaqları yanmış və ayaqları da topal bir şəkil almışdı. Məmməd müalicə edildiyi xəstəxanadan çıxarılıb yeni açılmış qəza cocuq evinə verilmişdi. Burada Məmmədə təzə paltar və ayaqqabı geydirilmişdi. Məmməd bu ayaqqabılardan çox razı idi. Həm rahat idilər, həm də ayağının barmaqsız olduğu bəlli olmuyordu. Bir gün gəzməyə gedəndə Məmmədin çəkməsi üzərindən bir də qaloş geydirdilər. Məmməd ayaqqabı üzərindən bir də bir ayaqqabı gördükdə mürəbbisindən "Niyə bəs iki ayaqqabı?" deyə sordu. "Çəkmən palçığa batmasın, həm də ayaqlarına soyuq olmasın. Həkim tapşırıb, yaxşıdır?" Məmməd güldü, razı idi. Məmməd çocuq evində ən sevimli bir çocuq idi. Onun şirin-şirin danışması, hər bir işin qayğısına qalması çoxunu xoşlandırırdı. Bir gün çocuq evini yoxlamağa gəlmiş icraya komitəsinin sədri Məmməddən əhvalat sormuş və o da cavabında "Çox razıyam, amma bir xahişim var" demişdi. "De görək nədir?" "Bir mirzə göndər, kağız yazdıracam." Yarın icraya komitəsinin sədri idarədən bir kargüzar göndərmişdi. Məmməd onu görəcək, yanında əyləşdirib və Məşədi Səlmana bir kağız yazdırmışdı. Kağızın məzmununu Məmməd özü belə söyləmişdi: "Məşədi Səlman əmi, məni niyə yandırdın? Niyə məni təndirə attın? Mən demədim mi ki, qayçıdan xəbərim yoxdur? Nə oldu? Qayçı yorğanın içindən çıxdı mı? İndi məni hökumət özü saxlayır. Təzə paltar da veriblər, ayaqqabı da veriblər. Niyə məni təndirə attı?" Hörmətli dinləyicilər, Tağı Şahbazı Simurgun Qayçı hekayəsini dinlədiniz. Oxudu Respublikanın xalq artisti Roza Tağıyeva.